Samuqda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayon ərazisində qeydə alınıb. Belə ki, hərəkətdə olan Qazel markalı mikroavtobus aşıb. Qəza zamanı 26 yaşlı sərnişin hadisə yerində ölüb, 5 nəfər isə xəsarət alıb. Hadisə yerinə polis əməkdaşları cəlb edilib. Məlumata görə aşan Qazel markalı mikroavtobus fəhlələri işə aparılmış, faktla bağlı araşdırma aparılır. Dalyan rayonunda piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə sırağa gün axşam saatlarında Köhnə Ələt-Astara magistral yolunun rayonun Yenikənd kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Vaz 2106 markalı minik avtomobili yolu keçmək istəyən 1981-ci il təvəllüdlü İsmailov Talih Teyyuboğlunu vurub. Müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan yaralı xəstəxanaya aparılarkən yolda həyatını itirib. Qeyd eləyək ki, 2 uşaq atası olan Talih İsmailov Sokarın dalğıc və qəza xilas etmə idarəsində çalışıb. O işdən qayıdarkən Ələt-Astara avtomobil yolunda nəqliyyat vasitəsindən düşərək evinə gedən zaman qəzanın qurbanı olub. Faktla bağlı araşdırma aparılır.